Heh, qolları yıx, qolları yıx. Bel düz saxla. Hop. Allah. Yıx qolları. Əhsən. Allah, bel düz saxla. Qolları dəmirlərə yaxın saxla bir-birinə. Aysa. Qoy yerə. Qolları boşalt, dincəl. İndi qrifi qaldırırsın 20 kilo. Dincəl elə. At sinəyə görür. Bismillah. Oba. Həh, ayaqlarınla kömək elə. Ya Allah, gücü. Hop, qoy yerə. İndi sinəyə 20 kilo ağırdır. Sinəyə qədər qaldır, qoy yerə. Yaxşı, döşüyə qaldır, qoy. Həh, ikincini götür. Ya Allah. Oba, qoy yerə. Əla, qolları boşalt, tələsmə. Bir dənə də Abdülxali. Qaldır döşüyə. Sandıda rəqibi rahat qaldırır. Oba, qoy yerə. Əla. Bir, əla. İki, əla, güc ver. Möhkəm ol. Üç, çalış onda elə rəqibi qalib gəl. Yorulmuşsan, bir axı yorulmamışsın. Dörd. Möhkəm ol, Abdülxali. Beş, hə, bir də cəld. Altı, bir də döşəsək, hə. Yeddi. Əla, güzü. Səkkiz, sən rəqibində ol. Davay, davay, möhkəm ol. İki dənə qaldı, Abdülxali. İki dənə eləsən, dözümlüyün yaxşıdır, deməli. Doqquz. Oba, bax elə. On. Kişi kimi, Abdülxali, güzü. Bir dənə elə qalib gəlginə, bir dənə də. Oba, güc ver, güc, güc, güc. Sonra elə, vuruş parayla. Güc ver. Aha. Abdülxali, möhkəm olmaq lazımdır.